Salam, hörmətli həmvətənlərim. Bugünləri Azad Söz kanalın xahişi ilə onların bir neçə suallarını cavablandıracağım. Azərbaycanda gedən proseslər haqqında və son hadisələr haqqında. Və ilk öncə qeyd eləmək istəyirdim ki, artıq biz yeni Azərbaycanda yaşayırıq. Çünki Azərbaycan 19 yanvardan əvvəl və 19 yanvardan sonra iki Azərbaycan mövcuddur, şəxsən mənim üçün. Bildiyiniz kimi, bu ilk dəfə olmuşdu ayın 19-unda müxalifətin ümumxalq möhtəşəm mitingi, hansı ki, nəinki məhsul stadionunu doldurublar və məhsul stadionun ətrafında minlərlə insan istefa şuarı səsləndirirdilər. Və çoxları məndən soruşurlar, nəcə bu miting belə möhtəşəm keçdi və baş verdi. Gəlin səmimi etiraf edək və ilk növbədə bu Mehman Hüseynovun şəxsiyyəti ilə bağlıdır ilk növbədə. Çünki Mehman Hüseynov Azərbaycanın ən gənc və ən populyar blogeri idi. Bloger idi. Və onun video rolikləri nəinki siyasətlə bağlı insanlar maraqlandırırdı. Hətta siyasətdən uzaq insanlar bu roliklərlə maraqlanırdı və milyonlarla insan onu izləyirdi. Mən müqayisə edərdim Elmar Hüseynovla bərabər, yəni ki, Mehman Hüseynov, Elmar Hüseynov kimi bir jurnalist kimi populyar olub Azərbaycanda. Bildiyiniz kimi, rəhmətli Elmar Hüseynov onun monitor jurnalında çıxan məqalələri iqtidar da, müxalifət də və ümumiyyətlə siyasətdən uzaq insanlar oxuyurdular hər gün. Və ona görə Elmar Hüseynovun qətli belə sarsıtdı cəmiyyətimizi. Məhz buna görə Mehman Hüseynovla bağlı belə haqsızlıq bugünləri belə əksada doğurub və bu gedib çıxıb hətta Azərbaycanın kənarına və xaricdən də böyük dəstək olub bu məsələdə. Əlbəttə ki, və bu məcbur elədi İlham Əliyev rejimi geriyə atmağa. Və biz gördük ki, artıq Mehman Hüseynova qarşı cinayət işə xitam verilib. Ondan sonra indiki iqtidar birbaşa şəhidlərin qan pulunu verməyə başlayıb. Və ondan sonra son bu qərar ki, hansı ki, milli əmək haqqıları da qaldırıblar. Daha demirəm, minlərlə zənglər mitingdə iştirakçılara ki, gəlin biz sizə köməkli göstərək, sizin sosial problemlərinizi həll edək, kimin işi yoxdur, işlə təmin edək və s. və ilaxır. Bu bir dənə mitingin qüdrətini siz bunu görürsünüz. Ona görə biz bu günləri nəinki imkan verməliyik, iqtidar bundan nəticə çıxartdırsın, biz özümüz də nəticə çıxartdırmalıyıq və belə şərait yaratmalıyıq ki, bu iqtidar səhərdən axşama qədər belə addımlar atsın. Yəni ki, şahmatda belə termin var, çunqsuvanq deyilən. Yəni ki, rəqibi məcbur edirsən, addımlar atsın və onun hər addımı onun vəziyyətini daha da çətinləşdirir. Və bu günləri indiki rejim, İlham Əliyev rejimi bu çunq-çunq vəziyyətdədir. Və əlbəttə ki, müxalifət, onun liderləri, siyasi fəallar və bizim geniş ictimaiyyətimiz bunu dərk eləməlidir və gündəmi özümüz müəyyənləşdirməliyik. Və biz görməliyik ki, onlar hansı səhvlərə yol verirlər və bu səhvlərdən gündəm düzəltdirməliyik. Bu səhvlər biz səhərdən axşama qədər bunu edirlər. Son bu bəyanatları, Milli Məclisdə olan bəyanatları bilməlisiniz ki, o saxta deputatlar öz başına belə bəyanatlar vermirlər. Və biz onlar belə bəyanatlar verirlər ki, məsəl üçün, mühacirətdə olan siyasi aktivistləri həbs eləmək, internetdə bağlatdırmaq və buna bənzər belə səviyyəsiz belə bəyanatlar verirlərsə, biz onlardan gündəm düzəltdirməliyik, bunları ifşa eləməliyik, biabr eləməliyik və Azərbaycanın kənarına da bu çıxmalıdır və ondan sonra da Azərbaycana qayıdıb bir zərbə kimi bunların başlarına dəyməlidir. Və onlar bilməlidirlər ki, ağılları yıxsınlar başına və Azərbaycanda əvvəl-axır dəyişikliklər olmalıdır. İlk növbədə bütün siyasi məhbusları azadlığa buraxdırmalıdırlar. Ona görə siyasi məhbuslar məsələsi bugünləri heç vaxt gündəmdən çıxmamalıdır. Biz bunu sırğa eləyib qulağımızdan asmalıyıq. Bu, həqiqətən bir növbəli problemimizdir. Ondan başqa, biz diqqətli olmalıyıq, mən fikir verirəm, bu iqtidar əlavə mərkəzlər yaratmaq istəyir və belə təəssürat yaradır ki, güya ki, bu müxalifətdir. Saxta müxalifət yaradırlar, saxta mərkəzlər yaradırlar və onlara görürsünüz, həm Azərbaycanın daxilində media vasitəsilə, yəni ki, özlərin qoltuğunun altında olan media vasitəsilə dəstək verirlər və xaricdə Londonda biri peyda olunub, onun genişləndirib və onun vasitəsilə onlara dəstək verirlər. Və siz baxın, görün kimlər orada birləşib.
93 qiyamında iştirak edənlərin əksəriyyəti, bizim demokratik hakimiyyətini devirənlər bu günləri birbaşa orada peyda olunublar və bu günlər onlar müxalifət adı ilə güya ki, indiki iqtidarla mübarizə aparırlar. Bəs siz harada idiniz 93 iyun hadisələri olanda? Siz o zaman nə hərəkətlər edirsiniz? Elə bilirsiniz ki, bu günləri yeni nəsil yetişib, 25-30 yaşında onlar bunu bilmirlərsə, onların yadlarına salan olmayacaq. Mənim yaşımda nəsil hələ ki sağdır. Və nəinki xaricdə, Azərbaycanda da onlar yaşayırlar. Və bu günləri mən üzümü tutub dostlarıma müraciət edirəm. Bu günləri imkan verməyin bunlara ki, bu günləri belə danışsınlar müxalifət adı ilə. Başda o İskəndər Həmidov olmaqla. İskəndər Həmidov həmin o daxili işlər naziri olmuşdu ki, hansı ki bizim hakimiyyətimizi biabır eləmişdi. Hansı ki jurnalistləri döyüb. Bir dənə jurnalist deyildi, 4-5 dənə jurnalist bu günləri hələ hamı da onlardan sağdır. Gəlin mahaldan başqa götürün öz sözünüzü deyin. Bu günləri bu adam demokratiyadan danışır, bu adam Məmmədəmindən danışır, rəhmətli Əbülfəz Elçibəyin adından spekulyasiya eləyir. Bəs sən deyildinmi bu günləri o vaxtı bizi biabır eləyən, sən deyilmi studiyaya gələn, orada ana-bacı söhüş edən? Bu günləri sən demokratiyadan danışırsan, siyasi pluralizmdən danışırsan, Məmmədəmindən danışırsan. Məmmədəmin və onun silahdaşları belə hərəkət eləmişdi. Sən deyildinmi 92-93-də biznesmenlərə qarşı haqsızlıq edən? Və bu günləri sən birdən-birə demokrat oldun, sənin demokratiyadan anlayışın var, bu günləri demokratiyadan danışırsan, ayıbdır, bizi biabır eləmə. Biabır elədin bir dəfəli, çıx get ekranlara da çıxma. Sənin mənəvi haqqın yoxdur bu günləri ekranlara çıxasan. O biriləri də demirəm, Rəhim Qaziyev. Hə, unutdum, İskəndər Həmidov, sən deyildin, aeroportda gedirdin, Heydər Əliyevin başından güllə vurmaq istəyirdin. Sonra Milli Məclisdə o kim deyirdi ki, o, sən də mənim daimisən, gəl mənə dayıdıq elə. Sənin hər nəfəsin, hər sözün yalandır. O BXS-də necə işləmişdin? Rüşvətxorluqla məşğul deyildin sən o BXS-də işləyəndə. İndi nədir? Rüşvətxorluğun əleyhinə mübarizə aparan sən olacaqsan? Ayıbdır. Bu günləri artıq belə şeylər keçmir. Bu yalanın 40 günü var deyirlər. Rəhim Qaziyev, sən deyildin bu günləri. O zaman 4 iyun qiyamında Əbülfəz Elçibəyin bizim hakimiyyətimizi devirənlərdən biri, Sürət Hüseynovla birbaşa olan, Heydər Əliyevlə hakimiyyəti bölüşdürən. Bu günləri nə oldu? Təzdən sən peyda oldun, sən Neymət Panaxlı. Sizin kruqunuzda bir dənə Etibar Məmmədovdan Sürət Hüseynov çatışmır. O sizin o saxta hərəkətinizdə. Onları da dəvət edin, sonra da başlayın demokratiyadan danışmağa. İmkan verməyəcəyik. Və nəinki mən, indiki yeni nəsil cavanlar sizə imkan verməyəcəklər. Çünki ifşa edəcəyik. Və ona görə mən ümid edirəm, mənim dostlarım da eşidir. O zaman hakimiyyətdə olanlar dostlarım bunu eşidir. Və bu günləri özünə hörmət eləyən insan belə adamlarla nəinki bir yerdə, onlarla heç şəkil də çəkdirməzlər, onlara salam da verməzlər. Və onlar olan yerdə heç vaxt o binalara, o tədbirlərə iştirak etməyəcəklər. Mən ümid edirəm, mənim dostlarım məni eşidib. Və bundan yekunlaşdırıram. Allah amanında, Allah Azərbaycanımızı qorusun. Sağ olun.